Xəbərlərə keçməmişdən öncə zəhmət olmasa kanala abunə olun və videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Türkiyədə bəzi sahələrdə işləyənlər üçün peyvəndi məcburi olması sakinləri inanılmaz üsullara əl atmağa vadar edib. Kanal AS xəbər verir ki, yerli sakin peyvənd olunduqdan dərhal sonra özü ilə gətirdiyi zəni peyvəndin vurulduğu nahiyəyə qoyub. Sakin hesab edir ki, zəli peyvəndi sovuracaq və mayı bədəndən təmizlənəcək. Məsələ barədə açıqlama verən mütəxəssislər bildirir ki, peyvəndi bu üsulla bədəndən təmizləmək mümkün deyil. Peyvəndə qarşı çıxan insanların məcburi peyvənddən sonra onu müxtəlif yollarla bədəndən çıxarmaq cəhdi fəsada səbəb ola bilər.